Moldovanın paytaxtı Kişinevdə hökumətə qarşı minlərçə protestçi yurtdakı korrupsiyaya qarşı keçirilən beyləkvir demonstrasiyaların çayəndə şəhərin əsası meydançasına yığınandı. 27 sentyabrda Moldovan parlamentinin qoloyunda keçirilən yürüyüş Opozisyon Sosialistik Partiyası və Bizim Partiyamız deyilib adlandırılan topar tərəfindən quramalaşdırıldı. Protestçilər yurdun prezidenti Nikolay Timofçinin vəzifəsindən çəkilməyini və vaxtından ön parlament saylovlarının keçirilməyini talep ettiler. Moldova'daki bu demonstrasiyalar minlərçə adamın bundan bir yıl çəməsi odol yurdun banklarından 1 milyard Amerikan dollarının yitirim bolmağını qahar qadab bildirmək bilen 3 hepdəyən başlanıbdı. Tacikistan'ın İçeri İşler Ministerliği yurdun paytaxtı Duşanbedeki 16 katlı binanın 1. katındaki yangının dörümünü nəmənin səbəb bolunduğunu dərgəyər. 27 sentyabrda dörən yangın binanın 1. katındaki atır dükkanını və basseyn otoğunu veyran etdi. Tacik hakimiyetleri bu vakada hiç kimin yaralanmadığını aydıb, yurdun yangın söndürücü qulluğunun iş yerlerine yangının binanın beylik yerlerine yayramağının önünü alan səbəblə qov baxı verdiler. Pakistan'ın Peshawar şehrinde Saud Arabistan'ına haç ziyaretine giden yüzlerce adam öylerine dolandı. Peshawar'ın Bachchan aeroportunda yaşayıcılar öz hacıdan gelen doğun kardeşlerine karşı aldılar. Pakistanlı maşallar hacı giden öz doğun kardeşlerinin 24. sentyabrda Saud Arabistan'ın Mina şehrinde olan basavaslıkta helak bolmandığını görüp rahatlandılar. Gurun edilen basavaslıkta 700'den qovraq adam ölüptü. Siz Azatlık Radyosu'nun şun kütədəlikləri bilən tanış olunuz.